Bu görüşlərlə bağlı məlumat hər dəfə çox məhduddur. Bu da məhz o görüşlərdə müzakirə olunan məsələləri vaxtından əvvəl ictimai müzakirə çatmamaqla bağlıdır. Amma bizim özümüzün bir müəyyən fikirlərimiz var bu barədə. Siz də toxundunuz ki, əlbəttə ki, Azərbaycan tərəfi ilk olaraq bizim 8 kəndlə bağlı məsələni qaldırır və bunu da açıqlamada vermişdilər. Bir neçə məqama toxuna bilərəm ki, bu görüşün müzakirə mövzusu birinci növbədə sərhədlərin müəyyən olunması ilə bağlı prosedurların qeyd olunmasıdır və hansı xəritələr, hansı sənədlər əsas kimi götürə bilərlər müzakirə üçün. Bu çox vacib məsələdir. Mən ehtimal edirəm ki, hələ ki sərhədlərin müəyyən olunması ilə bağlı hər hansı bir addımlar atılmayıb bu komissiyanın fəaliyyətində. Amma bu komissiya hansı istiqamətdə işləyəcəyi, hansı sənədləri əsas götürəcək, çox güman ki, bu ilə bağlı müzakirələr, fikir mübadiləsi gedir. Bu vacib amillərdir ki, gələcəkdə bu işin hansısa bir nəticə gətirməsini biz şahidi ola bilək. Bir məqamda var ki, bilirsiniz ki, sərhədlərlə bağlı bir neçə yerdə ciddi mübahisə mövzusudur. Amma elə yerlər var ki, o mübahisəli deyil. Hesab edirəm ki, bu komissiya fəaliyyət göstərəndə ilk olaraq mübahisə olunmayan yerlərlə məsələləri müəyyən eləmək olar üçün çox rahat olacaq.